Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilər. Mən İsmail İbrahimov. Bu videoda sizə 9 iyul 2024-cü il tarixində müəllimlərin işə qəbulu imtahanında düşmüş növbəti bir sualı izah edəcəm. Sualda deyilir ki, ölkədə ümumi daxili məhsulun dəyəri ümumi milli məhsulun dəyərindən 15% azdır. Ölkənin xaricindəki şirkətlərinin yaratdığı dəyər ümumi milli məhsulun dəyərinin 20% və ya 60 milyard dollar olarsa, ümumi daxili məhsulda ölkə daxilindəki xarici şirkətlərin payını tapın. Əvvəlcə, ümumi daxili məhsul və ümumi milli məhsulun nə olduğunu qeyd edək. Ümumi milli məhsul. Ümumi daxili məhsul bilirik ki, ölkədə xarici şirkətlərlə ölkədə yerli şirkətlərin birgə qazancının cəmidir. Ümumi milli məhsul isə ölkədəki yerli şirkətlərlə xaricdəki yerli şirkətlərin qazancının cəmidir. Bizə ümumi milli məhsulun, demək, ölkənin xaricindəki şirkətlərin yaratdığı dəyər, baxın bu, bura. Ümumi milli məhsulun dəyərinin 20% və ya 60 milyard dollar olduğu verilib. Yəni, bax, bu 60 milyard dollardır. 60 milyard. Və bu 60 milyard da ümumi milli məhsulun neçə faizidir? 20%-dir. Ümumi milli məhsulumuz olsun X, bilirik ki, bu hər zaman 100%-dir. Gəlin buradan verilənlərə görə ümumi milli məhsulun qiymətini tapaq. Deməli, X milyard 100%, 60 milyard isə 20%-dir. Buradan X-i tapsaq, X bərabər olacaq, 60 vuraq 100 bölək 20 bərabərdir 300. Deməli, ümumi milli məhsulun miqdarı oldu nə qədər? 300 milyard. 60 milyardı xaricdə qazanılırsa, deməli, 240 milyardı da ölkə daxilində qazanılır. Bu 240 milyard dollar həmsinin də ümumi daxili məhsulda olan 240 milyard dollardır. Və deyir ki, ümumi daxili məhsulun dəyəri ümumi milli məhsulun dəyərindən 15% azdır. Yəni, ümumi daxili məhsulu tapmaq üçün ümumi milli məhsuldan biz 15% çıxacaq. Bərabərdir. 300-ün 15%-i də nə qədər eləyir? 300 çıxaq. Deməli, 45 bərabər olur 255. Deməli, bizim ümumi daxili məhsulumuzda oldu nə qədər? 255 milyard. Bizdən nə soruşur? Ümumi daxili məhsulda ölkə daxilindəki xarici şirkətlərin payını soruşur. Ümumi daxili məhsul 255-dir. Ölkə daxilində yerli şirkət 240-dırsa, o zaman ölkə daxilindəki xarici şirkətdə olacaq 15 milyard. Deməli, sualda doğru cavab olur. 15 milyard. Diqqətiniz üçün təşəkkür edirəm. Sağ olun.